bura qarib olmağa gelmişim. Benim egomu yok edenlere teşekkür borcum. Bir de intikam çağırma. Yaşar. Yaşar. Ne? Yasemin? O buralardan uzaktadır. Kızıyla gidip. Elə bilirdin, həmişə belə olacaq. Sən mənim. Ailəmi dağıtdın. Özünü hamıya məsum bir insan kimi göstərdin. Elədiyin bütün işlər ailəmin dağılmağına səbəb oldu. O da ailəmi dağıtdın. İndi bunun cəzasını çəkirsən. Hələ bu harasıdır? Əsil əzab sən oyandıqdan sonra olacaq. Bilirsin, bu ne kadar çetin bir şeydi. Övladımı özünki bilesin. Ama o başka kişiye ait olsun. Bunu da hiç kime diyebilmeyesin. Yaşar. Yaşar. Sen ne danışabileceksin, ne de ki yeriyebileceksin. Senin bu çektiğin əzab benim çektiğimin yanında hiç nedir. Bir kişinin gururunu sındırmaq, ayaqlarını sındırmaqdan da pisdir. Sən hardan biləsən ki, bu nədir? Səndə qürur adlı bir şey yoxdur. Qürurun olsaydı, Yasin məni Xasaya pula görə satmazdı. Belə. Hələ ki dincəl. Necə deyərlər? Yastığın yüngül olsun.
Sen neler dönüyor şu garip dünyada, arkadaşlık düşmanlıkla yan yana. Bazen sebep bir aşksa, çoğu zaman da para, değiştirir insanları hep bir anda. Hiç bunları kendine dert etmeye değer mi? Şu kısacık ömürler yeter mi? Hoş görsen affet gitsin, aldırma büyüklük sende kalsın sonunda. Sen sarıl, o sana sarılmazsa, sen unut unutmazsa. Necəd buralar, hoşuma gəlir? Çox. Ən çox da Emin Ənin xoşuma gəldi. Oranın çox qəribə bu havası var. Ayasofya necə, xoşuma gəlmədi? Orada çox gözəl idi. Ayasofyanın, amma Ayasofya tərəflər daha çox xoşuma gəldi. Başqa hara aparım sən? Haran görmək istəyirsən? Bəncə bugün bəsdir. Gedib dincəlsək daha yaxşı olar. Hə, yaxşı. Çayı bitir, qalxaq. Həcər, ananı heç xatırlayırsan? Elə atamın danışıqlarından həmişə deyirdi ki, ona çox oxşamışam. Hətta xasiyyətimiz də oxşayır. Onun sözünə görə. Şəkillərini də görməmsən. Ağlım kəsəndə soruşmuşam, amma bütün şəkilləri yox edib. Ona xəyanət etdiyi üçün biz bu mövzuları çox danışmırıq. Neysə, belə mövzuları açma. Mənim üçün bu artıq önəmli deyil. Mən Avropada yaşamışam, orada böyümüşəm. Hətta bütün rəfiqələrim orada qalan artıq ana-ata sayını itiriblər. Olsa da ki, nə dəyişəcəkdi ki? Gedək. Şəhla necədir? Yaxşıdır. Adi cızıqdır. Zədəsi elə də ciddi deyil. Amma görünür, psixoloji zədəsi çox olacaq. Kim eləyib, bilinmir? Demədi ki. Özü polisə niyə şikayət eləmir ki o? Öz işidir. Mən də etdim də. Yəqin biz nəsə bilmirik. Bilmədiyimiz nələrsə var. Yəqin bilirsən də, mən xaricə getməliydim. Bilirəm. Amma getmədim də, buradayam. Lap yaxşı. Elə bu qədər. Başqa nə olmalıydı ki? Başqa? Heç nə? Amma haradasa oturub qeyd eləyə bilərik. Olar. Amma bir şərtim var. Yenə nə şərt? Bu dəfə yeri mən seçəcəm. Yaxşı, sən seçərsən. Həcə. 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 Aa. Əylər. Həcə. Anan necə biri olmasını istəyərdin? Bu barədə düşünmüsən heç? Dediyim kimi, böyüdüyüm mühitdə bu tema mənim üçün artıq aktual deyil. Sən atamla flört edirsən. Nə? Ah, yox.
Yani öyle soruştun ki birdenbire hiç bilmedim ne diyeyim. Fikret senin hakkında çok danışır. Deyim bile seni, senin hakkında ciddi fikirleşir. Ve sen necə? Ögey ananı kabul edersen? Ay Yasemin, ben dedim axı, bu tema benim için aktual değil. Ben bu barədə fikirləşmək istemiyorum. Bunlar artık benim için adi şeyler kimidir. İnsanlar evlənə də bilər, boşana da bilər. Məncə insanlar artık emosional yox, daha çox rasional olmalıdırlar. Düzdür. Ağıllı adım atan büdürəməz. De görüm, klinikada vəziyyət necədir? Yaşar ayılıb komadan. Ama iflicdir. Ona o da azdı. Bəs niyə elə olub ki? Həkimlər araşdırır səbəbini. Müalicə prosesinə Fikrət doktor özü şəxsən nəzarət edir. Yaxşı. Demek, bu bize tezen nüanslar verir. Sen bütün meseleyle yakından maraqlan. Orada olan bütün muayene, malice kağızlarının kopyasını bana gönder. Fikret doktor çok disiplinli adamdı. Böyle vaziyette de kağızları elde etmeye mele de asal olmayacak. Olmalıdır. Ne inirsen elə, o kağızları bana gönder. Yaxşı. Çalışaram. Çalış. Fikreti mehvermek için bu bize güç verecek. Kızım, ben Eşref'le danıştım. Ona dedim ki kızının ipini çeksin. Ana, ben sana dedim axı. Bir şartla sana bunu deyirəm, heç kəs bunu bilməsin. Niyə deyirsən? Kızım, bu məsələdə susmaq olmaz. Elə belə eləyirsiniz ki, sonra da bütün qızlar analarından hər şeyi gizlədirlər də. Kızım, eşidirsən, bax bu məsələdə mən susa bilməzdim. Bununla neçənci dəfədir ki, o qız nahaq yerə bizi narahat eləyir. Başa düşürsən, mən o birilərinə sustum. Amma sənə qarşı olan şiddətə mən dözə bilmərəm. Ana. Burada ciddi bir şey yoktu. Başa düşürsən bunu. Kız, şiddetin böyüğü kiçiği olmur. Başa düşürsən, şiddetin böyüğü kiçiği olmur. Şiddete gerek elə ilk günden cevap verirsen. Bak, ben bunu özümden bilirim. Ben ne kadar dözdüm. Atan çıkıp gedene kadar ben dözdüm. Komşular ne deyər deyip dözdüm. Qohumlar ne deyər deyib dözdüm. Ama ben dözdükçe şiddet de arttı. Ona göre de ben koya bilmərəm ki sənə karşı şiddet olsun. Bak, bak ben sənə göre bu mövzuda polise getmirəm. Başa düşürsən. Yaxşı ana, ne olur üzülmə, yaxşı. Şeyda, Yasemin doktorun halındakı değişikliğine bak istemsen. Valla, necə deyim? Evvelki vaxtları hesab eləməsək, her şey normal idi. Ta ki, Fikret doktor gələnə qədər. Düzün desem, Fikret doktor gələndən sonra da bir değişiklik olmadı. Ama sonra nə oldu, nə olmadı? Birdən-birə Yasemin doktor değişmeye başladı. Yani necə değişti? Değişikliği ne deyirsən? Bilirsin necə, elə bil havalardaydı. Fikri yaman dağınıq idi. Yanında nəsə danışırdım, yeniden soruşurdu nə danışdığımı. Həm də patient qəbulunu da azaltmışdı. Şeyda, bilirsən də tibb bacıları yalan danışmaz. Bilirəm, doktor. İndi mənə de görüm.
Yasemin doktorun bu halı hansısa pasiyentine ziyan verir. Ama evvelce yaxşı fikirləş, sonra danış. Yox doktor. Əksinə Yasemin doktor belə hallarda çox həssas idi. Fikirli olduğu halda nə pasiyent qəbul edərdi, nə də əməliyyata girərdi. Sən yenə də yaxşı-yaxşı fikirləş. Əgər yadına düşən hər hansı bir nüans olsa mənə deyərsən. Yaxşı? Yaxşı doktor. Narahat olmayın. Yaşar doktor. Haranız ağrıyır. Danışa bilmirsiniz. Onda ağrıyan yerinizi əlinizlə göstərin. Vay, vay, vay. Tərpənə də bilmirsiniz. Nədənsə bu xəstəlik mənə çox tanış gəlir. Hə. Eyni vəziyyətdə mən də olmuşam. Səni çox gözəl başa düşürəm. Ay, zavallı. Elə bilirdin, doğrudan mən səndən ailə quracağım. Mənim müalicəmin belə sürətli olmasının tək səbəbi intiqamım idi. Mən bugünü səbirsizliklə gözləyirdim. Hələ bu harasıdır. Bu hələ başlanğıcdır. Ölüm sənin üçün qurtuluş olacaq. İndi gedirəm. Amma yenə qayıtacağım. Fikrət. Hə. Atam Bakıdadır. Yaxın vaxtda səndən əlaqə saxlayacaq. Əlbəttə ki, bu elədiyinin mütləq bir mükafatı olmalıdır. Sənin bir təbəssümün bütün mükafata dəyər. Yaşar doktor. Mən bura qalib olmağa gəlmişəm. İstəyirsən, sənə bir sirr açacağım. Onsuz da yetişimə deməyəcəksən. Günayın o vəziyyətə düşməsində sənin yox, Dilarənin günahı var idi. İkinci sirrim, İkinci sirrim qalsın sabaha. Bu günlük bu qədər yaşar doktor. Mənə Yasemin doktor barədə danış. Nə kimi? Yəni, həkimə xas olan xüsusiyyətinin əksini müşahidə edən bir şey görmüsən, ya yox? Yox. Əksinə çox mehriban və qətiyyətlidir. Düzdür, son vaxtlar biraz beyni dumanlı idi. Məncə onların Fikrət doktorundan nəsə ciddi problemləri var. Son vaxtlar xəstə özü görürdü ki, məncə Yasemin doktorun psixoloji problemləri var. Məncə hər şey çox yaxşıdır. Düzdür, bizə ayırmağa vaxtı yoxdur, amma nə lazımdırsa eləyir. Əməliyyatlara girə bilmirik. Elə ancaq belə gətir-götür işlərin bizə gördürürlər. Yaşar doktor daha çox maraqlanır. Yasemin doktor da başı özünə qarşı. İdarəçilik çox çətindir. Əlbəttə çətindir.
O qədər ilə oxu, oxu, sonra gəl müdürlük elə. Çox çətindir. Zəhmət olmasa kömək eləyin. Təcrüb qatılacağım, bezirəm. Qızım, sən nəyin əmsin? Ha? Kızım! Ne oluyor sana? Sen ne baktın böyle vahşileştin? Ben sana böyle terbiye vermiş ha? Ayıp olsun sana! Ata, ben seni bölüşmek istemiyorum. Kızım! Uşaklık eleme! Bizim aramızda ciddi hiç ne yoktu. Mən bunu sənə dəfələrlə demişəm. Bizim aramızda ciddi heç nə yoxdur. Ata, axı gedişat onu göstərmir. Belə buna görə gedib elə hərəkət eləmsən? Dəyərdi qızım. Məni bu qədər incitməyinə dəyərdi. Ayıb olsun sənə. Xəstəlik tarixçəsi lazımdır. Bilmirsən hardadır. Nə edirsən ki? Heç, elə belə. Məncə sən başını bu işlərlə qatma. Öz işinlə məşğul ol. Elə mənə öz işimlə bağlı lazımdır. Bir də bunlar bir qırağa, klinikada nə baş verir? Bunu nə sən soruş, nə mən deyim. Aləm deyib bir-birinə. Nə olub ki? Hansısa xəstə şikayətçidir? Yo, problem onda deyil. Problem biz həkimlərin şəxsi həyatındadır.
Xəstələr bizi görür, düşünür ki, bunların heç bir problemi yoxdur. Amma dahi bilmirlər ki, dərdimiz sərimiz başımızdan aşır. Ha, düz deyirsən. Yaxşı, mən gedim, işlərim çoxdur. Yasəmən, haradasan? Salam, Təmirlan. Mən İstanbuldayım. Vaxtımız çox azdır. Əlində nəsə bir sübutun var? Hə, var. Var, sübutum var. Dediyim kimi, Türkiyədən Bakıya dönən kimi, mən hər şeyi sübut edəcəm. Yaxşı. Tək sən deyən olsun. Çalışaram, biraz da vaxtı uzadım. Yaxşı, hər şeyi sübut edəcəm, narahat olma. Hər dəfə çətinə düşəndə səndən məsləhət almışam. Sənin məsləhətlərin həmişə mənə kömək olub. Mən qızımı başa düşməyə də çətinlik çəkirəm. İndiyə qədər səndən gizlətdiyim bir məsələ var. Bir xanım var. Adı Əslidir. O da sənin kimi mehriban.
senin gibi güzeldi. Düz bu yaşdan sonra ben sevdaya düşebilmərəm. Ama mənə həmdəm lazımdır. Kızımız bunu başa düşmək istəmir. Qısqanır məni. Qısqanmağının bir zərəri yoxdur. Amma elədiyi hərəkətlər, davranışlar məni narahat eləyir. Heç bilmirəm neyiniyim. Səndən aldığı zərifliyi, səndən aldığı mülayimliyi itirməyindən qorxuram. Nubar xanım. Salam, Akif. Akif, sənə bir tapşırıq verəcəm. İnanıram ki, öhdəsindən gələrsən. Əlbəttə, deməyiniz kifayət. Tamam. Bir oğlan var. Ay, seni çox narahat edir. Kızın ağlını təmiz başından alıb. Amma mən bilirəm ki, bütün bunlar hamısı var dövlətə görədir. Bəs Aysel özü nədir bu mövzuda? Nə deyəcək? Aysel safdır, inanır ona. O kızı elə sehirləyib ki, heç nəyə fikir vermir Aysel, heç bir şeyə. Bəs siz mənimlə eləməyimi istəyirsiniz? Akif, bir iki nəfər tap. Oğlanı yaxşıca oğlandırmaq lazımdır. Başa düşdüm. Amma iz qalmasın. Əsas da, Aysel heç nə bilməməlidir, heç bir şey. Siz bu mövzudan narahat olun. Bir də, Akif, bax ha. Əgər işin üstü açılsa, məni tanımırsan. O da başsın. Gedə bilərsən. Sağ ol. Təzik normaldır. Belə eləyək. Siz gedin qan analizi verin. Əgər bir nəticə çıxmasa, instrumental müalicəyə keçərik. Siz bu xanımın ərisiz yoxsa tanışı? Əri. Bəs sən bu qədər bir biganəsən? Biz dalaşmışıq. Aydındır. Onda qan analizinə ehtiyac yoxdur. Gedin evə barışın, hər şey düzələcək. Yox, doktor, analiz verək. Bir də nəsə ciddi problem olar. Mən başa düşmürəm. Siz klinikaya niyə gəlmirsiniz? Doktor. Bəli. Bir ilə keçib toyumuz olub, hələ də hamilə qalmamışam.
Qohum əqrəba da üstümüzə düşüb ki, bəs niyə elə uşaq olmur? Ona görə də bunun problemini araşdırmağa gəlmişik ki, bəs problem kimdədir? Mən həkimə getmişəm. Heç bir problemim yoxdur. Məndə də yoxdur. Həkim özü sənə dedi. Sakit olun. Sakit. Baxın. Mən sizi çox gözəl anlayıram. Övlad ailənin meyvəsidir. Amma dünyaya uşaq gətirmək üçün hamilə qalmaq, bax, bu düzgün deyil. Əvvəlcə siz bir psixoloq yanına gedin və aranızdakı münasibəti düzəldin. Və ondan sonra valideyn olmağa, psixoloji hazır olun. Müalicə və müayinədən sonra sağlam bədəndə, sağlam ruhda dünyaya uşaq gətirin. Fikrim aydın oldu? Bəli, aydın oldu. Aydındır. Bax belə. Salam ana. Gəlirsən. Yaxşılıqdır. Nə yaxşı gəldin. Ana, gəldim ki, sənə deyim. Mən fikirləşdim, qərar verdim ki, heç yerə getmirəm. Elə burada qalıram. Təhsilimi burada davam eləmək istəyirəm. Amma niyə gərginsən belə? Qərar sənindir. Kim məcbur eləyir ki səni getməyə? Yox, gərgin deyiləm. Sənə dedim ki, biləsən də xəbərin olsun. Yaxşı elədin. Amma hər ehtimala qarşı atana zəng elə danış ondan. Atama demək lazım deyil. Amma sən elə bilirsən ki, mən sənin elədiklərini başa düşmürəm. Sən nə istəyirsən Turaldan? Niyə başa düşmürsən ki, Tural kasıb olsa da mərd oğlandır? Mülayimdir, qayğı keçdir. Niyə başa düşmürsən? O başqaları kimi deyil. Yenə Tural, Tural, Tural. Onun mərd olub olmadığını zaman göstərəcək, qızım. Bu oğlanlar toya qədər hamısı mehribandır, romantikdir, qayğı keç, mərddir. Amma hamısı toya qədər, ondan sonra hər şey dəyişir. Bəsdir də. Tural elə deyil. Onda onun adı qırmızı kitaba düşər. Mən gedirəm. Bəs sürücü hanı? Sürücü lazım deyil. Avtobusla gedirəm. Oy, oy, oy. Avtobus. Ay, Alo. Salam, Yasemin. Bilmirəm necə deyim. Sən gedəndən sonra Yaşarın vəziyyəti pisləşdi. Komaya düşdü də. Hə, yox, yox, narahat olma, yox, indi yaxşıdır. Hə, hə. Yox, iflicdir, iflic. Hə. Yaxşı, yaxşı, yaxşı yasam, sağ ol, sağ ol. Thank you.
təəssüflər olsun ki, necə ki böyüklərdə görürük, eyni zamanda uşaqlarda da diabet xəstəliyi var və heç də az deyil. Və onların sıxlığını, onlarda gedən bu şəkərli diabetin gedişini, müalicəsini və bu yöndə olan bütün yeniliklərlə bağlı sizlərə qısaca olaraq məlumat verməyə çalışacağım bugün. Belə ki, uşaqlarda şəkərli diabet bildiyimiz tip 1 diabet sayılır, hörmətli rezidentlər. Tip 1 diabet böyüklərdə gördüyümüz sıradan diabetlərdən, yəni tip 2 diabetlərdən deyil. Biz bilirik ki, yaşlı insanlarda görünən diabetlər şəkərli diabet tip 2-də, hansı ki, bunlar oral tabletlərlə idarə olunan diabetlərdir və bunların gedişatı müəyyən yaş dövründən sonra başlayır, orada müəyyən provokasiya edici faktorlar olur, yəni həyatının belə deyək, orta yaş dövründən sonra insanlar arasında daha çox görürük bunu. Amma təəssüflər olsun ki, tip 1 diabet məhz uşaq yaşlarında gördüyümüz diabet formasıdır. Buna autoimmun diabet deyirlər, yəni tipdə və bu diabetin təəssüflər olsun ki, başlanmasını və belə deyək, fəsadlarından qorunmasını biraz idarə eləməyimiz çətin olur. Belə ki, tip 2 diabetdə, yəni öncədən diabetə meyillilik deyə bir fon yaranır. Hansı ki, bu piylənmə fonunda da ola bilir, hansı ki, bu fiziki aktivliyin az olması, karbohidrat intoleransı, bunların fonunda görə biləcəyimiz bir formadır və biz fiziki aktivliyi artırmaqla, düzgün bəslənmə rejimi təyin etməklə, müəyyən belə deyək, pəhriz qaydalarını pasiyentlərə nəzərlərinə çatdırmaqla haradasa tip 2 diabeti müəyyən müddət də olsa önləyə bilirik. Amma təəssüflər olsun ki, bu uşaqlarda belə deyil. Uşaqlarda əgər diabet başladısa, onun önünü heç nə ilə, heç bir pəhriz və ya heç bir xüsusi bir fiziki aktivitə ilə və ya digər bir vəsitə ilə ala bilmirik və başlayan xəstəliyi sadəcə olaraq, həkim olaraq üzərimizə düşən iş onun fəsadlarından qorumaq və xəstələrə xəstəlik haqqında geniş informasiya verməkdir ki, bundan sonra bu xəstəliklə bir həyat tərzi şəklində yaşamalarını təmin etmək olsun.